Mikroskop Media. Mikroskop please, Mikroskop Media. Linke bitte. Tamam. Vətənə sevginiz sonsuzdur. Təhqirlərinizi davam etdirirsiniz, bizə səslənir. Mən sizə bir şey deyim də, həyatda ən çətin şey vətənə xəyanət etməkdir. Bunlar da insan. Əlbəttə, yazın, çəkində mən sizə deyirəm ki, həyatda ən bir çətin şey vətənə xəyanət etməkdir, dövlətinə xəyanət etməkdir. Mən o statusda yaşayan insanlara səmimi deyirəm, ən yazığı gəlir, düzdür, Allahın yazığı gəlsin. Amma bunu mən bir bədbəxtçilik sayıram. Mən vətənə sevirəm, əksinə vətən üçün çalışdığını danışdığını. Vətən üçün çalışmaq deməkdir və məsələn, o Qarabağdakı separatçıları təşviq edəndə siz vətən haqqında düşünürdünüz. Montaj videoları, ona çıxılmaz. Yenə deyirəm, mənim haqqımda nə deyirsiniz, sonra 5 qat artığını deyin, xahiş edirəm sizdən. Tənqid edin, 5 qat artığını deyin, 10 qat artığını deyin, necə deyirlər, mən heç eynimə deyil. Amma belə deyil, mən də sizə müəyyən dərəcədə sizin mövcud durumunuzu bir qədər halım acıyır. Növbədə mənə göstərdiyiniz qonaqpərvərliyə görə və rəsmi səfərə dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirmək istəyirəm. Mikroskop Media. Mikroskop please, Mikroskop Media. Linke bitte. Herr Senke von Reuters, eine Frage an den Präsidenten, vielleicht anschließend an das, was der Kanzler gerade gesagt hat. Herr Präsident, können Sie sagen, mit welchem Volumen Aserbaidschan bereit und in der Lage wäre, willens ist, Gas und Öl nach Deutschland zu liefern? Das hat Anfang des Jahres ja angefangen, aber da ist ja wahrscheinlich sehr viel mehr Potenzial drin. Also in was für Größen